Selam, yendemen yine de sizin Rehme Sultanınız, yine de psikoloji videolarından karşınıza gelin. Analar, hatta körpə uşağı olan analar, yaxın əyləşin. Size maraqlı məlumat verəcəm. Uşaqlarınızı büyüdərkən her şeyi onlara etməyin. Her şeyi etməyə icazə verməyin. Hatta yalancı isterikaya düşərlərsə belə. Çünkü gələcəkdə uşaqlar bunun nəticəsində ego narsist ola bilər və hamının, hər kəsin, hər şeyin ona aid olduğunu, hamının hər şeyi ilə ona borçlu olduğunu edər. Bu da düz deyil. 2. Sən xoşbəxt olmalısın. Mən sənin üçün hər şey edərəm xoşbəxt olmağın üçün. Əlbəttə, anaya hər kəs istəyir ki, öz övladı xoşbəxtliyi üçün canını versin. Amma bunu ona biruzə verməyin. Niyə? Çünki yenə də ego narsistik olacaq. Yalnız mən xoşbəxt olmalıyam, yalnız mən. Sən mənim yeganə dayağımsan. Xüsusən də oğlan uşaqlarına deməyin. Çünki gələcəkdə onu yükü daşıya biləcəyindən çox yükləyəcəksiniz. Sənə hər şey olar. Sən kişisən, oğlansan, qızlara olmaz deməyin. Xeyr, bu düz deyil. Bu artıq diskriminasiyadır. Oğlana hər şey olar, qızsa namusdur. Xeyr, zina hər yerdə zinadır. Hətta Quran-ı Kərimdə belə zina həm kişiyə, həm qadına aiddir. Hətta cəzası belə eynidir. Bilin bu, agah olun, inanmırsınız. Açın Quranı oxuyun. Bu yenə də qadına qarşı, xüsusən oğlanlarda qadına qarşı diskriminasiya, qızlarda gələcəkdə səhv addım atmaq və yaxud qorxu hissi yaradır. Unutmayaq ki, biz demokratik ölkə vətəndaşıyıq. Unutmayaq ki, bizdə qadın vitse prezidentdir, bizdə qadın ombudsmandır, bizdə qadın milli məclis sədridir, bizdə qadın millət vəkilidir, bizdə qadın iş qadınıdır. Və hər birimiz eyni hüquqluyuq. Və ən əsası, uşaqlarınıza heyvana qarşı mərhəmət öyrədin. Uşaq, görmüşəm mən özümdə, uşaq təhbikləyir, ya nəsə eləyir, ana ilə ata baxır. Hətta deyirəm, ay uşaq, ay oğlum, ay qızım, o da kiminsə balası. Bax, mən sənin üçün deyiləsəm, ananın xoşuna gələrmi? Yəni, mərhəmət hissi öyrədim. Bugün heyvana qarşı mərhəmət hissi öyrətməyəcək, sabahları tək heyvana deyil, insana qarşı da mərhəmətsiz olacaq. Və inanın, bu hərəkətinizlə siz gələcəkdə qatı cani, qatı qatil böyüdürsünüz. Bilin. Mən sizlərə bir şey məsləhət görmərəm. Və ən əsası, istər oğlan, istər qızlar, qızı müəyyən yaşdan sonra marifləndirin. Hər cəhətdə, elmi cəhətdən də, hətta dini cəhətdən də, amma marifli sürətdə, cahilcəsinə deyil. Çünki unutmayaq, uşaqlar bizim gələcəyimizdir. Uşaqları necə böyütsək, gələcəyimizdə elə olacaq. Hər zaman sizi sevən